Ermənistan Mehri rayonunda baş veren meşə yanğınlarının söndürülməsində aciz qalıb. Bir o qədər də geniş miqyasa sahib olmayan meşə yanğınlarını söndürmək üçün belə lazımi resursları çatmayan Ermənistanın imdadına isə hər zaman olduğu kimi İran çatıb. İran tərəfi dərhal ermənilərin yardımına qaçıb, texnikası və canlı qüvvəsi ilə Ermənistanın qulluğunda dayanıb. Regionda hətta dünyada baş veren önəmli və qlobal miqyaslı hadisələrə çox zaman reaksiya verməyən və ya olduqca gec münasibət bildirən addım atan İran görünür ki, məsələ Ermənistan olanda bir an belə düşünməyi özünə rəva bilmir. Dərhal var gücü ilə ermənilərin yardımına qaçır. İranın bu canfəşanlığı yalnız humanitar məqsədlər daşıdığı halda müsbət qiymətləndirilə bilərdi, lakin artıq hər birimiz Tehran-İravan əməkdaşlığının əsil simasını görə bilib. İranın ermənipərəst mövqeyi uzun illərdir İravanın regionda sabitlik üçün təhdidlər yaratmasına şərait yaradır. Ermənistan nə olur olsun İranın dəstəyindən faydalanacağını arxalanaraq daim təxribatlarına davam edir. Ona görə də İranın bu cür yanğını söndürmək üçün Ermənistana yardıma tələsməsi təəccüb doğurmur. Tehran müharibə dövründə də bu cür ildırım sürəti ilə Ermənistanın yanında olduğunu göstərmişdi. İran bunu nə qədər gizlətməyə çalışsa da, soydaşlarımızın səyləri nəticəsində bütün bu təxribatlar ifşa olunub.